Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi Müğənni Rəhim Rəhimli gecə saatlarında vəfat edib. Mərhumun evində olan axşam azın əməkdaşlarının əldə etdiyi məlumata görə Rəhim Rəhimli anası Frəngiz xanımdan ayrı yaşayırmış və ötən gün yanına gələrək orada dünyasını dəyişib. Məni yaman günə qoydun, kaş mən ölərdim, məni yanına apar, getməməliydin, deyə anası bildirib. İfaçının sənət dostları axşam aza bildiriblər ki, Rəhimin anasının da uzun müddətdir səhhətində problemlər var. Bu səbəbdən müğənni anasını Türkiyədə müalicə etdirilmiş. Qeyd edək ki, Rəhim Rəhimli ürək tutmadan dünyasını dəyişib. O bugün saat 12-də Bülbülə qəbrəstanlığında dəfin olunacaq.